Dolulu fəaliyyəti dayandı mı? Yox, niyə? Ən sonuncu eltlər serialında idim. Aha. Ə, sonra yeni sezondan düzdür çıxdım. Festival falan baş qarışıqdı da, yəni indi. Bunda baş belə qarşıq. anladım ki, bu ə, dediyin festivalın ə, yaradıcı tərəfi sensə. Bəli, təşkilatçı və yaradıcı tərəf. Ə, və bu Yəni mən təsis etmişəm, amma dəstəyçilərimiz var. Mədəniyyət Nazirliyi və ə, Kino agentliyi festivala dəstək olublar, bəyəniblər layihəni və hal-hazırda da bu layihə yaradıcı həftə çərçivəsində start götürüb və finişə doğru gedir. Dünən keçəcək sosial şəbəkədə olacaq bu layihə. Ay, yox, canlı canlı olacaq mükafatlandırma mərasimi nəzərdə tutulub. İndi dünən gecə bitdi artıq işlərin qəbulu. Müsibflər heyəti başlayacaq dəyərləndirməyə və inşallah ki fevralın ikinci yarısında biz böyük bir tədbir eləyəcəyik, Nizami kino mərkəzində və mükafatlandırma mə mərasimi olacaq və özü də bu layihə bilirsən də Azərbaycanda ölkə üçün ilk bir layihədir, Mobilfil festival. İlk dəfədir, i̇lk dəfədir və ilk dəfədir və neçə aydır zümrüd mən danışıqlar aparıram TikTok ofisi ilə və nəhayət demək olar ki bir 2 gün bundan qabaq müsbət cavab aldıq nail olduq ona ki deməli bu mükafatlandırma mərasimi canlı yayımlanacaq TikTokda və TikTokun Şərqi Avropa və Mərkəzi Asiya ofisi komandasının öz rəsmi səhifəsi var. Tikdə onlar retranslyasiya eləyəcəklər və bu TikToku'nun əslində nə üçün olduğunu anlayacaq. Bəli. Hə. Və bu Xeyr bu təsəvvür var, elə bəli. ki, ona yaxın ölkədə kəşfətə çıxarılacaq bu canlı yayım. Obba. Təsəvvür elə MDB ölkələri və üstəgəl Gürcüstan da var, Moldaviya da var. Onların arasında Belarusiya var, Qazaxıstan var, Tacikistan, Özbəkistan, Qırğızistan. E, yəni bu ölkələrin hamısında kəşfətə çıxacaq. Biz Romanla qatılmalıyıq. Dün, Dünyə elicazə verirsizsə. Təbii ki, gəlin mütləq xəbər eləyəcəm, dəvət edəcəm sizi də mükafatlandırma mərasiminə. Möhtəşəm ki, bir e, şou olacaq, göstəri olacaq və canlı yayım kimi dedim, artıq beynəlxalq e, digər ölkələrdə bu canlı yayın təşkil edəcək. Yəni belə bir sual yoxdur da bildin. <laughs> Bunu niyə edirsən Ruslan? Yəni ə... bəkarcılıqdır. <laughs> Yox, niyə görə deyirəm? Bu layihədən sonra bir də gördün ki, sənə elə bir dəstəklər gəldi ki, Bəli, ki. Ə, və hər kəsə düşünəcək ki, Ruslan yəqin bu layihəni etməklə dünyanın yəni pulunu sayda-sayda qatdaladı qoydu cibinə. Məsələ gedir ona şərq yolax. Bilir, bilirəm nəyə deyirsən. Məsələ onda deyil. Sən bilirsən ki, bundan əvvəl mən bu trailer Hı -hı. festivalı keçirirdim 5 il keçdi. Yeri gəlmişkən onu da bu il artıq yeniləyirik, 6-cı festival baş tutacaq. Buktreyler festivalı amma yəni bilirsən e, artıq 15 ildir də mən bu sahədəyəm həm aktyor kimi mən prodüser kimi fəaliyyət göstərirəm və bu cəmiyyətdə belə deyək də fırlanıram. E, müəyyən e, təcrübədən və yaşdan sonra sən istəyirsən ki özündən sonrakı nəslin üçün bir nələrisə eləyəsən. Onların arasından bir kimlərini yetişdirib çıxardasan özünə. Məsələn yaşlı dostum. Məsələn Buktreyler e, yo səndən balacayam hər halda. Bayaq məllə oldu. <laughs> Canım sən məndən böyümüsən. Bu hə səndən çox-çox gənəcəm, hə. Amma bilirsən, bax, Booktrailer festivalından çıxmış qaliblər hələ də deyirlər ki, Ruslan bə siz bizə motivasiya verdiniz ki, biz qalib olduq, çıxdıq və onlar Bunlar indi gələcəyin e, necə deyim bir beynəlxalq arenada hallanacaq adları yetişə bilər indi bu festivallarda. Yəni oradan heç olmasa iki nəfər əgər məni xatırlayacaqsa, bu işə belə əmək əməyə dəyər verəcəksə, bu artıq xoşdur. Ay, yəni gözlər. yaxşılıq eləyirsən də, nə yaxşılıqdan gözəl bir şey ki, var ayaq. İki nəfər səni xatırlayacaq. Biri sənsə də onun. Heç biz səni <laughs> həmişə xatırlayırıq.